sen zahirət sənətdir. Sen zahirət sənətdir. İntihar etdiyi bildirilən az yaşlı Kənan Musayevin yaxınları Respublika Baş Prokurorluğunun ağır cinayətlərə dair işlər üzrə İstintaq İdarəsinin qarşısında aksiya keçiriblər. Valideynlər bildirirlər ki, övladları intihar etməyib, onu qəsdən öldürüblər və prokurorluq işçiləri cinayəti ört-basdır ediblər. Aksiya zamanı mərhumun yaxınları ilə polis əməkdaşları arasında insident baş verib. Bir neçə vətəndaş saxlanılıb. Xatırladaq ki, ötən il Mehtabad qəsəbəsi Gənclər Şəhərciyi yaşayış kompleksi bina 2 mənzil 74-də yaşayan 2004-cü il təvəllüdlü Kənan Musayev ehtiyatsızlıqdan evin eyvanında yıxıldığı barəsində mətbuatda məlumat getmişdi. Onu mərkəzi klinik xəstəxanasına çatdırsalar da həyatını xilas etmək mümkün olmamışdı. Çox.